Cəmi 15 dəqiqəyə hazırlaya biləcəyimiz çox dadlı, möhtəşəm bir börək hazırladım. Mütləq siz də hazırlayın. Keçəyin hazırlanma qaydasına. Bizə lazım olacaq hazır lavaş. Bütün marketlərdə hazır lavaş bildiyiniz kimi satılır. Bu formada doğrayırıq, uzun sov formada. Börəyin sosu üçün bizə lazım olacaq 1 ədəd yumurta, yarım stəkan duru yağ, 1 stəkan süd və biraz duz əlavə edib qarışdırırıq. Və hazırlayacağımız qəlbin içərisini biraz yağlayırıq və doğradığımız lavaşın yarı hissəsinin alt hissəsini əlavə edirik və içərisinə bol pendir əlavə edirik. Mən 3 cür pendirdən istifadə elədim. Siz hər hansı bir pendiri sevirsinizsə istifadə edə bilərsiniz. Gördüyünüz kimi bu formada hazırladıqdan sonra üzərinə də qalan lavaşları əlavə edirik. Siz bunun içərisinə göyərti sevirsinizsə göyərti də əlavə edə bilərsiniz. Çox dadlı olur. Gördüyünüz kimi bu formada lavaşları əlavə elədikdən sonra üzərinə hazırladığımız sosu əlavə edib üzərinə qareçiryot əlavə edirik. Və sobada 190 dərəcədə 15 dəqiqə üzü qızarana qədər pişiririk. Əminəm ki, siz də hazırlasanız çox bəyənəcəksiniz. Hazırlayan hər kəsə nuş olsun. Hələlik.